həbs qəti imkan tədbirini ev dustağına əvəz edilməsi barədə vəsadət verirlər. Açıqı prokurorluqdan belə hallar, çox nadir hallarda baş verir. Siyasilərə qarşı indiyə qədər mən belə bir addım atıldığını görməmişəm. Hər halə təqdirə layiqdir. Və məhkəmə məsələn müzakirədir. Asif Əzi onlayn məhkəmə prosesi getdi. Asif Kürdəxanı istinad təcridxanasına bildirdi ki, iddiamla bağlı vəsadət verilsəydi, lap yaxşı olardı və etiraz etmədi. Yekun qərar isə, yəqin ki, hakimin bildirdiyinə görə bugün çox güman ki, yekun qərar elan olunacaq. Ümumiyyətlə, ittihamla bağlı, deyirsiniz ki, Asif dedi ki, ittihamla bağlı verilsək, lap yaxşı olacaq. Nəyə nəzərə tuturuz? Onu nəzərə tuturuz ki, yəni bu bildiriz mayın 14-də Milli Məclisin qarşısında baş verən hadisələrlə bağlıdır və ilk gündən Yusiflə Asif özünü təqsir hesab etməyib. Eləcə də artıq istintaq yekunlaşır və iddiamı təqdim etdiyi iddiam aktında Yusiflə Asif ilə bağlı hər hansı bir sübut təqdim edilməyib. Və vəkil olaraq mən onun əməlində hər hansı bir cinayət təqdimin olduğunu görmürəm. Və orada sadəcə mitingdə iştirak eləmiş və hadisə başlamamışdan qabaq artıq Asif evə dönmüşdür. Buna baxmayaraq onunla bağlı həmin ağır maddələrlə iddiam verdi. Özgənə makinəyə məhv etmə, polisə müqamət. Və onunla bağlı Asif bildirdi ki, daha yaxşı olar ki, birbaşa iqtidamın izi ilə bağlı vəsadət verilsin. Üçüncü mərhələdə artıq o proses qaydalara uyğun deyil. Yəqin məhkəmə prosesində bununla bağlı istəyən müdafiə tərəfi vəsadət verəcək. İqtidam tərəfinin də hüququ var ki, iqtidamdan imtina etsin. Edəcək, etməyəcək sonrakı məsələdir. Hər birədə təqdirə layiqdir. Ümumiyyətlə, neçə nəfər təqdimat verilib? Mən bildiyim qədər 22 nəfər barədə təqdimat verilib, amma bu cinayət üzrə 37 nəfər barəsində həbs qəti imkan tədbiri seçilib. Onlardan 15-i barəsində verilməyib. Mənim fikrimcə növbəti gündə onlarla barəsində ola bilər. Mən dəqiq bilməm bu barədə, amma çünki bu 22 nəfər barədə verilibsə, digər barəsində verilməlidir. Deməli, bir gün Sabahi Rayon Məhkəməsində prokurorluq ittiham tərəfindən verilmiş vəsadətə baxıldı. Bu vəsadət demək, həbs qəti imkan tədbirinin ev tutarlığı ilə dəyişdirilməsi barədə idi bir çox şəxslər barəsində. O cümlədən də vəkili olduğum Məhəmməd İbrahim barəsində. Hesab edirəm ki, bu Azərbaycanda gedən proseslərlə, sonra ordumuzun qazandığı qələbələrlə bağlıdır. Milli birlik belə deyək, yaranmasının bir təzahürüdür və inkişafıdır. Və ümid edirəm ki, belə birliyin təzahürləri daha çox gələcəkdə nümayiş olunacaq. O cümlədən də ki, bu işə məhkəmədə baxılanda əminəm ki, bu ittiham məsələləri ədalətli həll olunacaqdır. Bir gün birinci addımdır və onu alqışlayırıq və gözlədiyimiz gün idi bir gün və dalını gözləyirik. Allah qoysa hər şey yaxşı olar.